Mənim aferitim göstərdiyim nişanlarda əsas avtomagistraldır. Mini avtomobillər üçün, avtomobillər üçün yoldur. Avtomobillər üçün yolun tutaracaqdır. Bir tərəfli yoldur. Bir tərəfli yolun tutaracaqdır. Bir tərəfli yola çıxış nişanlarıdır. Zolaqlı hərəkət istiqamətləri göstərir. Zolaqlarda hərəkət istiqamətləri göstərir. Zolağın başlandığıdır. Zolağın başlandığı, zolağın tutaracağı nişanlarıdır. Zolaqlarda hərəkət istiqamətləridir. Maşın nəqliyyat vasitələri üçün zolaqdır. Maşın nəqliyyat vasitələri üçün zolaq olan yoldur. Maşın nəqliyyat vasitələri üçün zolağı olan yola çıxışdır. Maşın nəqliyyat vasitələri üçün zolağı olan yolu tutaracaqdır. Geriyə dönmə yeridir. Geriyə dönmə yerinin zonasıdır. Avtobusun və ya trolleybusun dayanacaq yeridir. Tramvayın dayanacaq yeridir. Minik taksilərinin dayanacaq yeridir. Duracaq yeridir. Piyada keçididir. Yeraltı keçididir. Yerüstü piyada keçididir. Tövsiyə edilən sürətdir. Dalandır. Bunlar isə istiqamətlərin ilkin göstəricisidir. İstiqamətin ilkin göstəricisidir. Hərəkət sistemidir. İstiqamət göstəricisidir. İstiqamət göstəricisidir. Yaşayış məntəqəsinin başlanıcıdır. Yaşayış məntəqəsinin qutaracağıdır. Yaşayış məntəqəsi burada yenə başlanıcıdır. Yaşayış məntəqəsinin qutaracağıdır. Obyektin adıdır. Məsafənin göstəricisidir. Kilometrin göstəricisidir. Marşrut nömrəsidir. Maşın nömrəsinin və nömrəsi və istiqamətidir. Yük avtomobilləri üçün hərəkət istiqamətidir. Kənardan keçmə sistemidir. Kənardan keçmə sistemidir. Dayanmadan keçmə stop xəttidir. Başqa işlək hissəyə yer dəyişmənin ilkin göstəricisidir. Qarşılıqlı yol olan hərəkətdir. Qarşılıqlı yol hərəkət tutaracaqdır. Qarşılıqlı hərəkət yolun çıxışıdır. Küçənin istiqamətidir. Keçmə yolda xəbərdarlıq və qadağanedici nişanlardır. Bunlar məlumat verici nişanlardır. İndi bu məlumat verici nişanlardır. Məsələn, birinci avtomagistral. Avtomagistral elə bir yoldur ki, o avtomagistral hər hansı istənilən avtomagistrallarda qaydalar belədir ki, burada sürət əlimi keçməlidir. Ondan sonra geri hərəkət, dayanmaq, bir hallar qəti olmaz. Əgər biz dayanmaq lazımdırsa, məcburi dayanan vaxtlarında, məsələn, dayanmağa icazə verilir. Məsələn, internetdə bu avtomagistrala aid belə bir sual var ki, hansı bu nişanda, hansı hallarda dayanmağa icazə verilir. O da yazır ki, məsələn, 10-15 dəqiqə dincəlmə məqsədi ilə, sonra yazır ki, ikinci variantda yazır ki, məsələn, ta ki, nömrəni təmizləmə məqsədi ilə, sonra yazır ki, məcburi yükü, aşma ehtimalı olan yükü bərkimə məqsədi ilə. Əgər burada avtomagistrallarda məcburi dayanan vaxtda dayanmaq icazə verilir. Bu da ki, aşma ehtimal olan yükü bərkitmək üçün dayanmağa icazə verilir. Aşma sonra, mini avtomobil üçün yoldur. Ümumiyyətlə, avtomagistralda, mini avtomobil üçün yolda bu iki nişanlarda, ümumiyyətlə, burada sürəti saatda 50 km-dən aşağı hərəkət icazə verilmir, qəti qadağandır. Məsələn, bir sistemə hal təşkil edilir ki, məsələn, tonu yola xidmət edən maşındır və yaxud da müəyyən yol qəza halların sahələrində müəyyən, məsələn, tutaq ki, həmin o dağılmış yerləri düzəltmə məqsədi ilə həmin kənd tikinti maşınlarının ora girməsinə icazə verilir, sürətlə 50 km-də olan traktorlarda, biz hallarda istisnalı təşkil edirik. Amma bu da xüsusi nəzarət altında olmalı ki, avtomagistral sürətli yollardır. Belə yollarda ümumiyyətlə sürətlə 50 km-dən aşağı olan nəqliyyat vasitəsinin hərəkəti qəti qadağandır. Sonra bir tərəfli yoldur. Bu bir tərəfli yollarda ümumiyyətlə yadınızda qalsın ki, bir istiqamət hərəkət istiqamətidir. Əksinə, geri dönmək olmalıdır. Geri dönmək qəti qadağandır. Sonra bir tərəfli yollarda, zolaqlı yollarda, yəni sol zolaqdan, ancaq sol zolaqdan sola və geriyə dönməyə icazə verilir. Sol zolaqdan ikinci yola keçmək üçün. Sağ zolaqdan icazə verilir. Sonra bir tərəfli yolu sonudur. Bir tərəfli yola çıxış nişanıdır. Məsələn, tutaq ki, bir tərəfli sağa, bir tərəfli yola çıxış nişanında. Hara getmək olar? Düzünə sağa və geriyə. Sola olmaz. Bu nişanda isə, demək olar ki, sağa olmaz. Gedə bilərsən düzünə, sola və geriyə. Burada da, aynı məsələ, burada da, məsələn, avtobuslar, trolleybusların dayanacaq yeri olan, istifadəli nəqliyyat avtomobilinin dayanacaq olan yerlərdən qəti geriyə dönməyə icazə verilir. Nə geriyə hərəkət icazə verilir, nə isə geriyə dönməyə icazə verilir. Sonra,
piyada keçidləri, piyada keçidlərində mütləq biz bu piyada keçidlərinə rast gəldikdə, piyadaçı, əgər piyada keçidlərində bu nişanda piyadaçı olmamasına baxmayaraq, sürət azaltmalıyıq, lazım gəldi dayanmalıyıq və ehtiyatla keçməliyik. Və ehtiyatla keçməli sözün yadınızdan çatmamalıyıq. Əgər piyada keçidlə piyada varsa, mütləq dayanmalıyıq. Sonra bir altı keçidlər, sonra minimal tövsiyə edilə sürətdir. Amma tövsiyə edilə sürətin, yəni burada məsləhət görür ki, 50 ilindir. Ola bilər ki, bunu ona görə qoyurlar ki, qarşıda sürüşkən yollar yollardır. Məsələn, mutlaka çınqılı yollardır və s. Belə yağışlı havalarda, məsələn, qarşı yağışlı havalarda məsləhət görülən sürətdir ki, yəni ola bilər ki, müəyyən hissələrdə sürüşkənlik, daha çox sürüşkənlik var. Onu görə sürüşkən gezin oturur. Dalandır. Məsələn, dalana girməyə icazə verilir. Amma dalandan çıxan maşına yol vermək lazımdır. Amma dalana girməyə icazə verilir. Sonra yaşayış məntəqəsidir. Yaşayış məntəqəsi, demək olar ki, yaşayış məntəqəsindən biz bilirik ki, içi ilə hərəkət edirik. Burada, ümumiyyətlə, yaşayış məntəqəsində maksimal sürət saatda 50 km-dir. Əgər bu nişanlarda o zaman 50, məsələn, saatda 60 km-dir, 60 km-dən yuxarı o zaman gedə bilərik ki, müvafiq yol nişanları olsun. Sonra burada elə bir ki, ümumiyyətlə bu məlumat verici göstərici nişanların əsas məqsədi, vəzifəsi odur ki, bizə məlumat verir ki, qarşıda, məsələn, fakir, hər hansı bir nişan olacaq, biz onu əvvəlcədən məlumatlandırmalıyıq.